Bakıda axtarışda olan şəxs özünü qumbara ilə partladı. Global Xəbər bir qaza istinadən xəbər verir ki, hadisə paytaxtın Səbali rayonu, Adamlar qəsəbəsində yerləşən maşın bazarı adlanan ərazidə qeydə alınıb. Axtarışda olan şəxs maşın bazarı adlanan əraziyə gələrək özünü partlatmaq istəyib. Həmin şəxs zərərsizləşdirilən zaman o qumbaranı işə salaraq özünü partladı. Hadisə zamanı 3 nəfər polis əməkdaşı da xəsarət alıb. Hazırda hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerinə cəlb olunub.